Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Bakının Qaradağ rayonunda 1982-ci il təvəllüdlü Nəcəf Qısqanclıq zəminində yaranan mübahisə zamanı keçmiş həyat yoldaşı Nəzibənin adlar şərti verilib, red qətlə yetirib. NES24AzTelegraf.com-la istinadla bildirir ki, Nəcəf Bakı Ağır Cinayətlər Məhkəməsinin 2022-ci il tarixli hökmünə əsasən Cinayət Məcəlləsinin 126, 1-ci qəsdən sağlamlığa ağır zərər vurma, maddəsi ilə təqsirli bilinib və 3 il azadlıqdan məhrum etmə cəzası təyin edilib. Həmin hökmə əsasən həmin cəzası 2 il sınaq müddətinə şərti hesab edilməklə məhkum edilib. Nəcəfin həmin məhkumluğu qanunla müəyyən edilmiş qaydada ödənilməmiş halda daha bir ağır cinayət törədib. O, 2023-cü ilin yanvarın 11-də Tərtər rayon məhkəməsinin 2022-ci il tarixli qətnaməsi ilə nikahı pozulmuş keçmiş arvadı Nəcibənin dırnaq ustası işlədiyi gözəllik salonuna gəlib. Nəcəf gözəllik salonuna girib və Nəcibəni yanına çağırıb. Ona sürdüyü yüngül həyat tərzinə son qoymasını bildirib. Nəcibə isə keçmiş ərinə əqiyyət işinlə məşğul olub, öz həyatımdır, özüm bilərəmə deyib. Bu zaman Nəcəf qısqanclıq zəminində qisas almaq niyyəti ilə əvvəlcədən yaşadığı mənzildən götürərək gödəkçəsinin sol cibinə qoyduğu mətbəx bıçağı çıxarıb və Nəcibəyə çoxsaylı zərbələr vurub. Ümumilikdə 25 bıçaq zərbəsi alan qadın vəfat edib.